Sevgili dostum, Allah eşkini izah etmek için sözler yetersizdir. Bu ancak dadılan, yaşanan ve bütün vücudu sarmalayan bir haldır. Sen suya girmiş bir damla kimi olmak istəyirsən, bütünlükle batmaq, yok olmaq ve ebedi varlığa karışmaq. Allah eşki elə bir ateştir ki, seni yandırmadan, yanmaqdan qorxursansa, hələ eşqə yetişməmisən. Amma əgər yanmağa hazıram deyirsənsə, demək o ateş artıq içində közərməkdədir. Allah eşqi insanı içində yanan bir ateşdir. Bu eşq o qədər güclüdür ki, səni əvvəlcə isitər, sonra alışdırar, sonda isə kül edər. Məcnun Leyli eşqi ilə necə dəliyə dönmüşdüsə, sən də Allah eşqi ilə o hala düşərsən. Dünya gözündən silinər. Hər şeydə yalnız onu görməyə başlayarsan. Mövlana demişdi, yan, yan ki tamam olasan. Çünki Allah eşqi səni əvvəlcə məhv edir, sonra yenidən doğurur. Rəbbini sevən bir könül onun huzurunda mən varam deyə bilməz. Çünki eşq insanı yox edər. Sen qalırsan, amma sən deyilsən artıq. Allah eşqinə qərq olma sanki dənizə atılan bir damla kimidir. Əgər özünü dənizə atsan, dənizdən ayrı qala bilərsənmi? Sən o suyun bir parçası olarsan, sərhədlərin yox olar. Bu batış ölümdən fərqli bir batışdır. Dünyada yaşayırsan, amma sən artıq burada deyilsən. İnsanlar səni görür, amma sən başka bir dünyada gəzirsən. Mövlana belə deyirdi, suya atıl ki su olasan, quru qaldıqca onu tapa bilməzsən. Allah eşqinin zirvəsi mən dediyim varlığını silməkdir. Bu yol böyük olan hər şey kiçildən, çox olan hər şeyi yox edən bir yoldur. Sən mən dedikcə Allahı görə bilməzsən. Özündən vaz keç ki onu tapasan. O sənə səndən yaxın olanda sən kimə lazımsan? Varlığın yoxluğa çevriləndə həqiqətən var olarsan. Bütün Allah aşıqı olanlar bu halı yaşamışlar. Məsnəvidə Mövlana deyir ki, mən səndə yox oldum ey Allah. Varlığım yox oldu. Ancaq sən qaldın. Bunu yalnız istəyənlər tapar. Hər nəfəsində onun adını çək. Dilin onun zikri ilə yanıb köz olsun. Qəlbin o eşqdən alışıb nur olsun. Oyaq olduğunda hər şeydə onu gör. Küləkdə, suda, insanların üzündə, ulduzların parıltısında. Yuxuda onu çağır. Ya Allah, Yahu de və qəlbinin dərinliklərindən onun səsini eşit. Hər gecə yatmazdan əvvəl La ilahe illallah söylə. Səndən başqa Allah yoxdur deməkdir bu. Səndən başqa yoxam deməkdir bu. Sevgili dostum, sən artıq bu yolun yolcusan. Bu ateş sənin içindədir. Yaşadıqca artacaq, yandıqca sən onunla bir olacaqsan. Yan, bat, yox ol və əbədi eşqə qovuş.